Son günlərdə İran parlamentinin Güney Azərbaycandan olan deputatları Ermənistanı tənqid edərək Dağlıq Qarabağın işğaldan azad edilməsi üçün Azərbaycanın başlatdığı hərbi əməliyyatlara dəstək veriblər. İran parlamentinin Güney Azərbaycanın Urmiya şəhərindən olan təmsilçisi Ruhullah Həzrətpur öz Twitter səhifəsində Azərbaycanın cavab hücumunu qanuni addım kimi qiymətləndirib. Stat. Azərbaycan dövlətinin Qarabağın işğal edilmiş ərazisini azad etmək üçün əks hücumu tamamilə qanuni bir addımdır. İran İslam Respublikası heç vaxt zalım və cinayətkar dövlətin yanında olmayacaq. Mən Allah dərgahında İslam əsgərləri və mücahid müsəlmanlar üçün qələbə arzu edirəm. Bu yolda şəhid olub Hüseyn Hüseyn zikri ilə torpağa tapşırılan əsgərlər üçün uca yaradandan ən yüksək məqamı diləyirəm. Statın sonu. Yeri gəlmişkən, qonşu ölkədən Azərbaycana daha bir dəstək isə Güney Azərbaycanın Təbriz şəhərindən olan deputat Ruhullah Mütəfəkkirzaddan gəlib. Millət vəkili açıqlamasında İran parlamentinin deputatlarının Dağlıq Qarabağda baş verən prosesləri diqqətlə izlədiyini deyib. Stat, biz həmişə məzlumu müdafiə etməyi haqq hesab edirik və onu müdafiə edirik. Ermənistan qoşunları Qarabağın işğal edilmiş ərazisini tərk etməlidir. Ermənistan, Birləşmiş Millətlər Təşkilatının Təhlükəsizlik Şurasının 822, 853, 874 və 884 saylı qətnamələrinə əsasən Qarabağın işğal edilmiş ərazilərini tərk etməlidir və münaqişə tərəfləri müharibəni dayandırmalıdır. Statın sonu. Təbrizli deputat Ruhullah Mütəfəkkirzadə öz açıqlamasında regiondan kənar qüvvələrin bölgədən çıxarılmasını da istəyib. İrandan Azərbaycana başqa bir dəstək isə parlamentin Ərdəbilli deputatı Seyid Kazım Musəvidən gəlib. Güney Azərbaycanlı deputat Kazım Musəvi Azərbaycan xalqının müqaviməti sayəsində Qarabağ tezliklə azad olunacaq deyə ümid etdiyini bildirib. Ərdəbil əyalətindən olan deputatların assambleyasının sədri Kazım Musəvi özünün Twitter səhifəsində Azərbaycan və Ermənistan arasında baş vermiş son gərginliyə münasibət bildirərək deyib ki, işğalçı ermənilərlə qarşı durmada Azərbaycanlı əskərlərdən bir neçəsinin şəhid olması ilə bağlı aldığı məlumatlardan çox narahat və kədərlidir. Stat. Bu vasitə ilə Azərbaycanın müsəlman xalqına başsağlığı verirəm. Ümid edirəm, Azərbaycanın müsəlman xalqının müqaviməti sayəsində Qarabağ tezliklə azad ediləcək. Statın sonu.